Salam, kanalıma hoş geldiniz. Gününüz xeyirli uğurlu olsun. Əziz dostlar, bu videoda mən Hindistan şirniyyatı jalebi hazırlayacağım. Çox dadlı və az ərzaqla başa gələn bir şirniyyatı. Dostlar, hər kəs bəyənəcəkdir. Deməli, mən burada istifadə edirəm. 150 gram un, unu ələkdən keçirirəm. Daha sonra çay qaşığının ucunda duz əlavə edirəm və çay qaşığının yarısından soda əlavə edib qarışdırıram. Daha sonra yarım çay qaşığı, bunu etməsəz də olar, sarı kök götürüb 60 gram, 60 milli qatığın üzərinə töküb qarışdırıram. Daha sonra qatığı unun üzərinə tökürəm. Və çırpıcı vasitəsilə qarışdırıram. Və burada dostlar, mən 150 ml su götürmüşəm, soyuq sudur. İndi baxın, bu artıq sizin, yəni ununuzun nə qədər su götürüb götürməməyindən asılıdır. Az-az tökürəm. Dərhal hamısını tökmək lazım deyil dostlar. Yaxşıca qarışdırmaq lazımdır ki, içində topacıqlar qalmasın. Mən də demək olar ki, 130 ml su istifadə elədim mən. Bu qədər. Baxın dostlar, bu necə deyərlər, duruluqda olmalıdır. Yəni süzülməlidir dostlar. Daha sonra üstünü örtürəm və yarım saat, mütləq yarım saat gözlətmək lazımdır. İndi isə keçək şərbətin hazırlanmasına. Şərbətdən ötürü 200 qram şəkər götürdüm. Daha sonra üzərinə 150 ml su əlavə edirəm. 1 çay qaşığı limon suyu. Limonunuz yoxdursa, yarım çay qaşığı limon duzu da götürə bilərsiniz. Qarışdırıb ocağın üstünə qoyuram bişməyə. 6-7 dəqiqə bişirirəm dostlar. Şərbətim hazırdır. Qoyuram soyumağa. Daha sonra dostlar, mən belə bir plastik butulka götürmüşəm. Burada istifadə edəcəm. Əvvəllər necə deyərlər, krem sıxma torbasından istifadə edirdim. Ancaq rahat olmurdu. Bu cür rahat olur mənə. Və məsləhət görərdim, siz də bu cür edəsiniz. Butulkanın qapağını deşmişəm. Daha sonra biraz çalxalayıram və yenə də gözləyirəm. Tavanı isinməyə qoyuram. Yaxşıca isinməlidir. Daha sonra təxmini 2 cm hündürlükdə yağ tökmək lazımdır. Yəni, yağı çox olmalı və yaxşıca qızmalıdır yağ. Daha sonra bu cür şəkillər verərək jelibləri bişirirəm. Yağın içində üzməlidir xəmir. Dostlar, mən əvvəl gördükləriniz görürsünüz mü? Nazik-nazik olubdur. Mən videoda göstərmədim, ancaq qapağın deşiyini biraz böyütdüm. Yağını az tökərsinizsə yumuşaq olacaqdır. Amma yağ çox olarsa xırç-xırç olacaq dostlar. Tez də bişir. Nə cür istəsəniz şəkil verə bilərsiniz.
Artık kurtarmak üzereyim. Bakın. Belen. Şerbetim de soyuyordu. İndi ise bunları bir şerbetin içerisine salıp çıkartıram. Nəticədə əziz dostlar, xırt-xırt, dadlı, semişka kimi tez yiyilən bir şirniyyatlar alınacaqdır. Siz də edin, əminəm ki, bəyənəcəksiniz. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Bəyənməyi və abunə olmağı da unutmayın. Hələlik!